Günün trendinin sponsoru Çuxuryurt Rest House. Dağların ətəyində, səfalı təbiət qoynunda istirahət etmək istəyirsiniz? Çuxuryurt ailəvi istirahət mərkəzini seçin. Şamaxının Çuxuryurt kəndində yerləşən bu mərkəz sizə əsl istirahət imkanı bəxş edəcək. Çuxuryurt Rest House-un 3 və 4 mərtəbədən ibarət 2 korpusu xidmətinizdədir. Verilişin sponsoru Yeni Sabah Reabilitasiya Mərkəzi. Çarə həmişə var. Sadəcə ilk addımı atmaq lazımdır. İlk və vacib addım Yeni Sabah Reabilitasiya Mərkəzi. Narkomaniya, alkoqolizm və ya qumardan əziyyət çəkən insanlar üçün hər şey dünəndə qaldı deməyin vaxtıdır. Yeni Sabah Reabilitasiya Mərkəzində qapılar yeni və sağlam sabaha açılır. Yeni Sabah Reabilitasiya Mərkəzi, əlaqə vasitəsi 055 233 99 04. Salam, xəbərin brendi günün trendi efirdədir. Heydər Əliyev Fondunun vitse-prezidenti, Aidiya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva və Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyeva Milli Onkologiya Mərkəzinə müalicə alan uşaqları ziyarət ediblər. Azərenerji tərəfindən paytaxta yaxın 500 kilovoltluq Abşeron yarımstansiyasının və ölkənin mərkəzi hissəsində yerləşən 220 kilovoltluq Ağdaş yarımstansiyasının ərazisində ümumilikdə gücü 250 meqavat tutumu 500 meqavat saat olan batareya saxlanıc sistemləri yaradılır. Abşeron yarımstansiyasının və ölkənin mərkəzi hissəsində yerləşən 220 kilovoltluq Ağdaş yarımstansiyasının ərazisində ümumilikdə gücü 250 meqavat, tutumu 500 meqavat saat olan batareya saxlanıc sistemləri yaradılır. Hazırda yerlərdə lazımi tikinti işləri görülür və elementlərin sifariş əsasında istehsal edilərək sahəyə gətirilməsi üzrə işlər aparılır. Sürücüləri ziyana salan həmin yol. Gəlin izləyək. Rusiyada məşhurlaşan bloger Hüseyn Əsənovu Bakıda bir qadın ölümlə hədələyib. Bu barədə o sosial şəbəkədə məlumat yayıb. Hüseyn gecə saatlarında qadının əlində bıçaqla evinin qapısını döydüyünü bildirib. Daha sonra isə bloger polis çağırıb. Aylardır ki, bir qadın mənə Instagramda yazır. Onu başa düşə bilmirəm. Bu gün isə evimə bıçaqla gəldi deyə Hüseyn yazıb. Himayəsində olan 14 yaşlı bacısı oğluna işgəncələr verərək xəsarətlər yetirdiyinə görə saxlanılan Günay Novruzova barəsində həbs qəti imkan tədbiri seçilib. Sabunçu rayon məhkəməsinin qərarı ilə onun barəsində istintaq müddəti üçün 3 aylıq həbs qərarı qəbul edilib. Qəyyumu tərəfindən zorakılığa məruz qalan uşaqla bağlı prosessual tədbirlər Daxili İşlər Nazirliyinin nəzarətinə götürülüb. Xatırladaq ki, 14 yaşlı yeniyetmə valideynlərini itirib. Ona xalası tərəfindən işgəncə verildiyi iddia olunub, yeniyetmə artıq səhiyyə müəssisəsinə yerləşdirilib. İsmayılı rayonunun İstisu kəndində yerləşən istirahət mərkəzləri və meşə sahəsi zibilliyə qərq olub. Ekologiyanın korlanması yalnız quru sahədə deyil, ərazidən keçən çayın suyunun çirkləndirilməsinə də səbəb olur. Çünki insanlar əllərindəki zibilləri çaya da atırlar. Qalmayan zibil, nə istəsəz, nə ağlınızdan keçsə var bu zibillixanalarda. Gələn turistlər, yerli cəmaatın elə özü daxil olmaqla görün necə çirkləndirirlər buraları. Butulkalar, butulka qırıqları. Suyun içərisi də bu gündədir, bərbaddır. Bütün çaylaq bərbad gündədir. Astara rayonu Şahağac kəndində dəniz suyu quruyaraq təxminən 15-20 metr geri çəkilib. Qaynar xəttimizə göndərilən videoda bu əks olunur. Quranda buyurulur ki, şəhidlər ölməz. Şəhidlər həmişə xalqın ürəyində yaşayacaq. İndi sizlərə vətənimiz uğrunda canını fəda edən 3 şəhid qardaşı təqdim edirik. Bu gün və sabah 3 şəhid qardaşın ikisinin anım günüdür.
Çarə həmişə var. Sadəcə ilk addımı atmaq lazımdır. İlk və vacib addım Yeni Sabah Reabilitasiya Mərkəzi. Narkomaniya, alkoqolizm və ya qumardan əziyyət çəkən insanlar üçün hər şey dünəndə qaldı deməyin vaxtıdır. Yeni Sabah Reabilitasiya Mərkəzində qapılar yeni və sağlam sabaha açılır. Yeni Sabah Reabilitasiya Mərkəzi əlaqə vasitəsi 055 233 99 04. Çuxuryurd Resthausda əyləncənin fəsli yoxdur, fərqi də yoxdur. Gəlməyiniz kifayətdir ki, açıq və qapalı hovuzun isti və soyuq suyuna baş vurub fəsilləri çaşdırasınız. Hovuzun suyu daim qızdırılır. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin rəisi, polis polkovnik leytenantı Elşad Hacıyev, avqustun 30-u Kürdəmirdə ağır qəzada vəfat etmiş 26 yaşlı Rüstəm İsmiyevlə bağlı paylaşım edib. Elşad Hacıyev Rüstəmin atası Şahin İsmiyevin gənclərə çağırışını yayıb. Şahin İsmiyev daha öncə Elşad Hacıyevin qəza ilə bağlı paylaşımına rəy bildirib. Şərhdə bu sözlər qeyd olunub. Qalan cavanları Allah qorusun. Gənclərdə nədir bu düşüncə, adrenalin? Biraz da geridə qalanları, valideynləri düşünün. Respublika Klinik Xəstəxanasında 95 yaşlı qadın pasiyent üzərində riskli əməliyyat icra olunub. İlkin müraciətdə zəruri tibbi xidmətlər göstərilən şəxsə sol bud sümüyünün burmalardan keçən sınığı diaqnozu təyin edilib. Uğurlu baş tutan əməliyyatdan sonra pasiyentin müalicəsi müvafiq şöbədə davam etdirilib və vəziyyəti stabil qiymətləndirildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. 5 sentyabr 5 oktyabr tarixlərində Baş Dövlət Yol Polisi İdarəsi ənənəvi Diqqət Uşaqlar şüarı altında yol hərəkəti təhlükəsizliyi ayı keçirir. Məqsəd uşaqları qorumaq, onların qəzaların qurbanına çevrilməsinin qarşısını almaqdır. Özbəkistan Rusiyaya nota ünvanlayıb. Buna səbəb avqustun sonunda Rusiyanın Ximki adlı ərazisində Özbəkistanlı taksi sürücüsünün Rusiya vətəndaşı tərəfindən təhqir edilməsi olub. Notada Rusiyalı həmin şəxsin kimliyinin müəyyən edilməsi və qanunvericiliyə uyğun olaraq addımların atılması tələb olunub. Dövlət sərhədini pozmaqla Xəzər dənizindən Azərbaycan Respublikası ərazisinə külli miqdarda narkotik vasitəni keçirməyə cəhd göstərən mütəşəkkil qaçaqmalçı qrupun üzvləri saxlanılıb. İlkin araşdırma nəticəsində sərhəd pozucularının İran İslam Respublikası vətəndaşları 31 yaşlı Qulreza Cavad və 29 yaşlı Bordbar Milad olduqları müəyyən edilib. Avtoxuliqanlıq edən sürücü Rövşən Cəbrailov saxlanılıb. O idarə etdiyi Vaz 2106 markalı avtomobili yol hərəkəti qaydalarını davamlı olaraq kobud şəkildə pozub və digər hərəkət iştirakçıları üçün təhlükə yaradıb. Rövşən Cəbrailovun sürücülük hüququ 1 il müddətinə məhdudlaşdırılmaqla 15 sutka inzibati həbs edilib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xızı rayonunun Sitalçay kəndindən keçən hissəsində yerləşən Taxtakörpüd Ceyranbatan su kanalında 2 nəfərin batması barədə məlumat daxil olub. Kanalda batan şəxslər qardaşdır. 28 yaşlı Orxan Abdiyev və 24 yaşlı Ramazan Abdiyev. Əvvəlcə Ramazan Abdiyev kanalda boğulma təhlükəsi ilə üzləşib, onu xilas etməyə çalışan böyük qardaşı Orxan Abdiyev də suda batıb. Axtarış tədbirləri nəticəsində Orxan Abdiyevin meyidi Nasosun ərazisində Sumqayıt Qaçqınlar şəhərciyi yaxınlığında tapılıb. Kiçik qardaş Ramazan Abdiyevin axtarışları isə davam etdirilir. Sosial şəbəkədə Vəfa Şərifovanı təhqir edən şəxs məhkum edilib. Tanınmış müğənni Vəfa Şərifovanın ünvanına sosial şəbəkədə səsləndirilmiş təhqiramiz ifadələrə görə məhkəmə prosesi yekunlaşıb. 2024-cü ilin noyabr ayında TikTok platformasında Zuzu Muzisiyev adlı hesab vasitəsilə Vəfa Şərifovanı təhqir edən Arzu Məmmədova barəsində xüsusi ittiham qaydasında məhkəmə işi başa çatıb. Məhkəmənin qərarı ilə Arzu Məmmədova Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 148-ci təhqir olunma maddəsi ilə təqsirli bilinərək elektron nəzarət vasitəsilə 480 saat ictimai işlərə cəlb olunub.
Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Füzuli rayonunun Alxanlı kəndində açıq sahədə yanğın baş verməsi barədə məlumat daxil olub. Yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində yanğın daha geniş sahəyə yayılmasına imkan verilmədən söndürülüb. Yanğın nəticəsində 60 hektar sahədə biçilmiş taxıl sahəsi yanıb. Ətraf ərazilər yanğından mühafizə olunub. Bir neçə gün əvvəl Bakıdan Gürcüstana səfər edən 54 yaşlı həkim Yaqub Cabbarov yol qəzasında vəfat edib. Həkim Yaqub Cabbarov səhhəti ilə bağlı müalicə məqsədi ilə qonşu ölkəyə yollanmışdı. Bu zaman o, avtomobil qəzasında həlak olub. Günün trendinin sponsoru Çuxuryurd Resthaus. Dağların ətəyində səfalı təbiət qoynunda istirahət etmək istəyirsiniz? Çuxuryurd ailəvi istirahət mərkəzini seçin. Şamaxının Çuxuryurd kəndində yerləşən bu mərkəz sizə əsl istirahət imkanı bəxş edəcək. Çuxuryurd Resthausun 3 və 4 mərtəbədən ibarət 2 korpusu xidmətinizdədir. Verilişin sponsoru Yeni Sabah Reabilitasiya Mərkəzi. Çarə həmişə var. Sadəcə ilk addımı atmaq lazımdır. İlk və vacib addım Yeni Sabah Reabilitasiya Mərkəzi. Narkomaniya, alkoqolizm və ya qumardan əziyyət çəkən insanlar üçün hər şey dünəndə qaldı deməyin vaxtıdır. Yeni Sabah Reabilitasiya Mərkəzində qapılar yeni və sağlam sabaha açılır. Yeni Sabah Reabilitasiya Mərkəzi, əlaqə vasitəsi 055 233 99 04. Hörmətli tamaşaçılar, günün trendi bugünlük xəbər ziyafətini yekunlaşdırdı. Yenidən görüşərik, vədimizə sadiq olaq.